Salam əziz 5-ci sinif şagirdləri, bugünkü video dərsimizdə səhifə 22-də natural ədədlərin toplanması və çıxılması mövzusunu izah edəcəm. Natural ədədlərin keçən video dərslərimizdə bilirsiniz də birinci mövzumuzdan say sistemlərindən bəri izah edirəm. Bir-bir çalışın. Yaxşı-yaxşı, bax, mənlə birlikdə qaydaları öyrənəsiniz və tapşırıqları işləyəsiniz. Yaxşıymı uşaqlar? Siz 5-ci sinifsiniz. Yuxarı qalxdıqca sizə çətinlik olmasın. Baxa, nömrə 8-ə, nömrə, əvvəlki nömrələri bundan əvvəlki video dərsimizdə işləmişik. Bunu öyrədim sizə necədir? 8237 çıx, 1224 çıx, 313 bərabərdir. Baxın uşaqlar, 4 ilə 3-ü. Bu ikisini bir qruplaşdıracağım ki, 4 ilə 3-ü, bax, bu ədədləri toplasam, bunların cəmi çıxsam rahat olacaq. Nəyə görə? Bilirsiniz nəyə görə rahat olacaq deyirəm. 4 ilə 3-ü toplayanda 7 olacaq, 2 ilə 1-i toplayanda 3 olacaq. Görürsünüz, yəni bunları toplayanda bundan çıxmaq daha rahat olacaq. Ona görə o ikisini toplayıram. Eləyəcək 8237 çıxılsın, 1224 üstə gəl 313, bax belə eləyək görək nə alırıq, 37 çıxılsın, 1224-ün üstünə 313 gələndə burada eləyəcək 7, burada eləyəcək 351, bax 8237-dən 1537-ni çıxıram, bərabərdir, bax 7-dən 7 çıxanda 0, 3-dən 3 çıxanda 0. 2-dən 5 çıxa bilmirəm. 12-dən 5 çıxıram. Eləyir 7. Burada qaldı. 8-dən 1-ini vermişdim. Axı 7. 7-dən də 1 çıxanda 6. Elədi 6700. 6700. Gördünüzmü uşaqlar? Sonra baxaq. 8897 üstə gəl 222 çıx 122. Baxaq. Hansını eləsək bizə daha sərfəli olar? Bax, əvvəlcə bunu eləsək. 222-dən 2 üsulla məncə. 2 üsulla da eləsək sərfəli olardı. Baxın, 222-dən 122-ni çıxsam, əvvəlcə bu hissəni eləsəm, həll etsəm, qalacaq 100. 897-nin də üzərinə, bax, buranın cavabı 100 elədi. Düzdürmü? 100-ü gələrəm rahat, eləyər 997. Gördünüzmü? Digərinə baxıram. 3555 çıx, 2333 çıx, 222 bərabərdir. Görüm, hansını eləsən mənə sərfəli olar. 3555-dən 2333-ü çıxıram birinci. Bax, daha gözəl alınacaq. Birinci bunu mən necə bilirəm? Hardan bunu bilirəm ki, belə eləməliyəm uşaqlar? Ürəyimdə hesablayıram. Yəni, birinci ağlımda hesablayıram. Görürəm ki, bax, 555-dən 333 çıxanda 222 qalacaq. O 222-dən də bu 222-ni çıxaram sonra. Ədədləri bir-birini uyğunlaşdırıb çıxıram. Bundan bunu çıxdığım zaman 3-dən 2-ni çıxanda, bax, qalacaq 1. 555-dən də 333-ü çıxanda qalacaq 222. 1222 elədi. 1222-dən də 222-ni çıxanda görsə nə qədər rahat oldu. Bu 2-lərdən bu 2-lər çıxanda 0, 0, 0. 1-dən də burada ədəd yoxdur. Elə gələcək 1 bura. Görsünüz, birdən heç nəyə çıxmayacaq. 6-6-a çıxaq. 2-dən 2 çıxanda 0, 2-dən 2 çıxanda 0, 2-dən 2 çıxanda 0. Birdən də heç nə çıxmağa yoxdur, elə gəlir aşağı. Başa düşdünüzmü? Digəri qalsın sizə. Baxaq, indi çalışma nömrə 9-a. Bax, 3-ünü elədim, biri sizə qaldı. Birincisinə baxaq. Birinci rəftə 42 kitab. Birinci rəftə 42 kitab. İkinci rəftə 23 kitab çox. Ona görə 23 kitab çox nə deməkdir? İkinci rəftdə isə bundan 23 kitab çox. Yəni, bundan 23 kitab çox deyəndə, bax, bundan deyir. Yəni, nədən? Birinci rəftdən. Yəni, 23 üstə gəl birinci rəft. Birinci rəftdən 23 vahid çox. Eləyir 65 kitab. Üçüncü rəftdə isə birinci və ikinci rəftdəkilərin cəmi qədər kitab var. Bax, üçüncü rəftdə isə birinci rəftdə 42-dir. İkinci rəftdə 65-dir. Birinci və ikinci rəftəklərin cəmi qədər, yəni 42 üstə gəl 65 qədər kitab var. O da eləyir 107. Üç rəftə birlikdə neçə kitab var? Bax, birinci rəftə 42-dir. Üstə gəl, bax, bu birinci rəf idi. İkinci rəftə 65-dir. Üçüncü rəftə isə 107-dir. Gördünüzmü? Bunların cəmi. Mən olsam belə toplayardım.
42 ilə 65-i toplasan, bilirəm ki, 42 ilə 65 107 eləyir. Bu bilərəm ki, 107-dir. 107 üstə gəlir 107 yazaram. Eləyər 214. Başa düşdünüzmü? İndi baxaq ikincisinə. İkincisini elə burada yazacağam. Burada yerim var. İkincisi. 3 yeşikdə 185 kiloqram nar var. Bax, birinci yeşik, ikinci yeşik, üçüncü yeşik. Çalışın, belə yazın. Mən uşaqlarıma da rahat olsun deyə belə öyrədirəm. Model kimi yaza bilərik. Üçündə cəmi deyirsə, bax, burada ya qeyd edirəm. 185. Birinci yeşikdə 62 kiloqram. İkinci yeşikdə bundan 14 kiloqram az. Bundan 14 kiloqram az nə deməkdir? Yəni, 62 çıx 14. Bərabərdir 48. Sonra ardına nədir? Üçüncü yeşikdə neçə kiloqram var? Üçüncü yeşikdə x olsun, yəni sual olsun, yəni bir kub çəkək ora. Üçüncü yeşikdə bilmirik burada nə qədərdir. Neyniyərəm? Bax, birinci yeşiyim var. İkinci yeşik bundan 14 az bildim ki, bu qədərdir. Bax, dariyə aldıqlarımdır. Bu birincidir, bu ikincinin qiymətidir. Üçü birlikdə var, bax. 62-nin üzərinə 48 gələndə, üzərinə də bu üçüncü modelimizi, yəni bu kubu gələndə 185 eləyir. İndi bu kubu tapa bilərəm ki, 185-dən neyniyərəm? Bu ikisinin cəmini çıxarım. 62 üstə qədər 48-i çıxarım. Bərabər olar nəyə? 185 çıxılsın. 62 ilə 48-in cəmi neçə eləyəcək? 110. Bərabərdir. 100-dən 100 çıxanda heç nə qalmır. 85-dən də 10 çıxanda qalır 75. Demək, üçüncüdə nə qədər imiş? 75 kiloqram imiş. Birincidə 62, ikincidə 48, üçüncüdə 75 kiloqram imiş. Başa düşdünüzmü uşaqlar? Sadə məsələ idi. Siz bunu özünüz edə bilərsiniz. Çalışın videonu izləyən zaman birinci özünüz yazın, sonra başa düşməyən də açıb videoya baxın. Elxan əmi eyni gündə 345 manat maaş alıb. 345 alıb. Ha, alıb. Uşaqlar, mən məsələləri belə yazıram. Yəni, siz məsələləri düzdə sinifdə şagirdlərimdə qısa yazılışla yazırlar. Nə bilim, yəni modellə yazırlar. Müxtəlif yollarla da hər müəllim başqa cür yazdırır. Siz indi mən bunun sadəcə həllini öyrədirəm. Siz sinifdə necə yazırsınızsa elə yazın. 345 maaş alıb. 500 manat da loteriya ilə udub. Bax, 500 manat da udub. O pulunun 50 manatını ailə üzvlərinə aldığı hədiyələrə. Bunun pulu ümumilikdən nə qədərdir? Onu bilək, sonra ailə üzvlərinə paylayarıq o pulları. 345 üstə gəl 500 eləyir 745. O pulunun 50 manatını, ümumilikdə 745, bax, ümumilikdə 745 varıdır. Varıdır. Düzü, 745-in 50 manatını ailə üzvlərinə aldığı hədiyələrə. 85 manatı isə ərzağı xərclərdə. Çıx 85. Görsünüz, 50-sini bir çıxıb. Yəni, xərcləyibsə, demək ki, çıxılıb da puldan. 85-i bir çıxılıb. Aşağıdakı ifadələrdən hansının qiyməti Elxan əminin pulunun qalan məbləğinə uyğun deyil? Bizim ifadəmiz bu şəkildədir. Bunu indi, bax, birinciyə baxaq. Birinciyə deyil ki, bizə 345 üstə gəl 500. Bəli, mən də birincidən 345-lə 500-ü topladım. 745 almışam. Ay, uşaqlar, bağışlayın, üzrlə hesab edin. 845-dir. Toplayanda 8 edir. Birdən fikir verdim. Yəni, diqqətsizlik eləmişəm. Əvvəlcə toplamışam. Sonra 50-ni çıxıb. Sonra 85-i çıxmışam. Bu birincidir. Düzdür. Birinci düzdür. Bir hansı uyğun deyil. 500-lə ikincidə 85-i toplayıb. 5-lə 85-i toplayıb. 50 ilə 345-i toplayıb. Çıxıb. 500-lə 345-i toplayıb, çıxıb, 85-lə 50-ni toplayıb. Baxın, üçüncü də doğrudur. Bununla bunu toplayıb, sonra çıxıb, bax, demişəm, bu ikisini toplayıb, qarşısına çıx yaza bilərik. 50 çıx 85, 50 üstə gəl 85. Bu ikisində də görsünüz, çıxmadısa, çıxmanı qarşıya yazıb, bu ikisini mötərizə içərisində toplaya bilərsiniz. Bax, bu da doğrudur, üçüncü də doğrudur. Demək, ikinci uyğun deyil. Uyğun deyil. Bu necə də yoxlaya bilərsiniz bir də? Birinci, bax, bizim əsl misalımız buydu.
Bunun cavabını tapın. Sonra birincinin, ikincinin, üçüncünün cavablarını tapın. Görün hansının cavabı bizim əsl misalımızın cavabı ilə uyğun deyilsə, demək ki o variant səhvdir. O da 2 uyğun deyil. Sonra baxaq nömrə 11-ə. Müqayisə edin. 312 üstəgəl 245 çıx 112. 437 çıx 89 çıx 37. Müqayisə elə deyir. Müqayisədə baxaq. Bax, rahat olsun deyə mən 312-dən 112-ni çıxaram. 312-dən çıxaram 112-ni. Üstünə 245-i gələrəm. Burada isə 437-dən birinci 37-ni çıxaram. Daha qruplaşdırıb çıxaram. Yəni qruplaşdıram. 489-u çıxaram. Burada eləyəcək 100. 100 üstə gəl 345. 345. Burada isə 400. 400-dən də çıxacam 89-u. 400-dən də 89 çıxanda. Bax, bunun geçen gün bir neçən sinif uşağımdaydı, neçən sinif şagirdimdaydı, bilmirəm. Bunun yaxşı öyrənmək yolu var. Deyəsən 4-cü sinif uşaqlarındaydı. Keçən il keçmisiniz bunu. Deyir ki, məsələn 400-dən 89 çıxanda 400-dən 90-ı çıx. Qalır neçə? 400-dən 90-ı çıxanda 310. Burada 400-dən bundan bir vahid artıqmı çıxmısan? O bir vahidi üstünə əlavə elə 411 eləsin. 411. Orada 4-cü sinifdə çoxlu, yəni qəşəng çıxma yolları öyrədirlər sizə. 345 ilə 411-i müqayisə etdiyim zaman 345 411-dən nədir? Kiçikdir. Demək ki, bu ifadənin qiyməti bu ifadənin qiymətindən kiçikdir. Bunu mən indi cavabını tapdım, müqayisə elədim. Cavabını tapmadan da müqayisə etmək olardı bunu. Bilirsiniz necə? Baxın, bu 500 nə qədər eləyəcəkdir. 500 nə qədər, 100 nə qədər sanır, 400 nə qədər. Yox, belə yenə yaxşı belədir, belə edək. Burada da, əvvəlcə 1322, mən bunları bir qruplaşdırıb, sonra 96 çıxardım, mən olsaydım. Baxın, ikinciyə. 2455 üstə gəl 1322 çıx 96 verib. Sonra deyir ki, bunu müqayisə edirik. Nə ilə? 2455-dən çıxırıq 96-nı. Üstə gəlirik 22-ni. Mən bununla bunu qruplaşdırardım. Sonra 96-nı çıxardım. Və ya da fərqi yoxdur, bax. Bunun qarşısına çıxma işarəsi, düzdürmü? Bununla bunu çıxardıq. 2455-dən çıxardıq 96-nı. Bunun qarşısında üstə gəl işarəsi isə üstə gələrəm 1322-ni. Dairəyə alaram. Bu da elə olduğu kimi qalar. 1455 çıxıq 96. Üstə gəl 1322. Bax, eyni misaldır. Demək ki, bunlar bir-birinə bərabərdirlər. Yəni, cavabını bərabərləşdirməkdən, cavablarını almaqdansa, ifadələr gördüm, bir-birinə uyğundur, yeniləşdirdim, aldım ki, bir-birinə bərabərdir. Aşağıdakı fikirləri nümunələr üzərində izah edin. Nömrə 12. 1. Toplananlardan biri nə qədər artarsa, cəmdə bir o qədər artar. Bəli, uşaqlar, bu belədir. Məsələn, 3 üstə gəl, 5 bərabərdir, 8-dir. Toplananlardan birini indi artırıram, bu 3-dür. Tutalım, bunu 4 vahidə artırıram. 3-ü neçə elədim? 4 vahid artırdım. 3 üstünə 4 gələndə neçə edəcək? Eləcək 7. 7 üstə gəl 5 bərabərdir 12. Bax, toplananlardan birini artırmaqla cəm də nə edir? Cəm də artdı. Düzdür mü? Demək ki, toplananlardan birinin artması ilə cəm də artdı. Bax, özə fikir verin, necə artdı? Cəm neçə vahid bağışlayın. Toplanan neçə vahid artmışdı? Bax, bu toplanan cəmdə, yenə toplanan cəmdə. Toplanan 3 idi, 7 oldu. 4 vahid artmışdı. Bax, artmaq üstə gəl də göstərim. 4 vahid artmışdı. Fikir verək cəmə 8-dən 12-yə nə qədər artıb? 12-dən 8 çıxanda 4 qalır. Düzdür? Demək 8-in üstünə 4 gəlməklə 12 vahid artmış, 12-yə qədər artmış olur. Demək ki, siz toplananı nə qədər artırırsınızsa, sizin cəminiz də o qədər artmış olur. Yaxşı mı? İkinciyə baxaq. Çıxılan nə qədər artarsa, fərq də bir o qədər azalar.
Xeyr, düz deyil. Baxaq, çıxılan nə qədər artarsa. Məsələn, bir ədəd götürüm. 14 çıx. Tutalım 3. Bərabərdir 11. Mənə nə edir artsa? Çıxılan artsa. Aha, çıxılanı artırıram. Çıxılan artanda fərq də artmalıdır. Əgər azalan artarsa, onda fərq azalar. Fikir verin də. Çıxılanı artıraq. Çıxılan 14-dür. Bunu eləyim 17 çıx 3. 17-dən 3 çıxanda 17-dən 3 çıxanda qalacaq 14. Bax, çıxılanı 3 vahid artırdım. Fərq də 11 idi, 14 oldu. Fərq də 3 vahid artdı. Görürsüz? Azalan. Uşaqlar, çıxılanı deyir. Mən azalanı artırdım. Üzr də hesab edin. Bu da demiş olum elə. Burada verməyim. Biz eləmiş olaq. Nə olacaq? Aha, bu üçüncü uyğunu. Baxın, baxın. Üç də bunu deyir. Deyir ki, azalan nə qədər artarsa, fərq də o qədər artar. Bəli, doğrudur. Azalan, çıxılan, fərq. Azalanı 3 vahid artırdım. Görsə axırda fərqim də 3 vahid nə oldu? Artmış oldu. Azalan nə qədər artarsa, fərq də o qədər artmış olur. İndi baxaq ikincisinə. Çıxılan nə qədər artarsa, fərq o qədər azalır. Bəli, bayaq demişdim onu. Məsələn, bir misal üstündə göstərək. 8 çıx 3 bərabərdir 5-dir. İndi azalanı artırıram. 8 çıx 7 bərabərdir 1 yazıram. Çıxılanı nə qədər artırdım? 3-dən 7-yə 4 vahid artırmışam, düzdür. 3-ün üstünə 4 gəlib 7 almışam. 4 vahid artıb, düzdür. Çıxılan artıbsa fərq azalacaq. Məntiqlə düşün, bu da 4 vahid azalıb. Məntiqlə fikirləşək. Sən bir ədəddən balaca çıxsan, bir ədəddən balaca çıxsan, böyük ədəd almış olacaqsan. Həmin ədəddən böyük çıxsan, balaca ədəd almış olacaqsan. Yəni, məntiq uyğun olaraq bu şəkildə alınacaq. Baxaq sonra o birisinə. Görün burada nə deyir? Görün siz özünüz edə bilərsinizmi? Mövcud qanunvericiliyə görə bələdiyyə sədri vəzifəsindən namizəd ən azı bütün seçicilərin yarısından bir nəfər çox sayda seçicinin səsinin qazanarsa, qərarına görə oxuyuram mən. Səsini qazanarsa bu vəzifəyə seçilə bilər. Keçiriləcək yeni seçkilərdə namizəd ən azı 80.421 səs toplamalıdır. Bu seçkilərdə cəmi neçə seçicinin iştirakı nəzərdə tutulur? Bax, bu necə edə bilər? Deyir ki, bu bir insanın namizəd seçilməsi üçün almalı olduğu səs bu qədərdir. Bizə də deyir ki, bir insan nə qədər səs almalıdır? Əvvəlcədən deyib, deyir ki, insanların yarısından bir vahid çox. Demək ki, insanların yarısından bir vahid çox budur. Yəni 80.420 insanların nə idi? Yarısıdır. İnsanların yarısı budursa, ondan bir vahid çox 21 toplayan namizəd seçilmiş olacaq. Onda insanlar nə qədərdir? 80.420 üstə gəl 80.420-dir. Çox sadə misal imiş. 1608. Uşaqlar, siz toplayanda arxadan qabağa toplayın. Yəni, arxadan başlayıb əvvələ doğru getməli. İndi mən belə getdim. 160.840 toplamış olacaq. Uşaqlar, bugünkü video dərsimiz bu qədər. Videoyu bəyəndiysəniz, like etməyi və kanala abunə deyilsəniz, abunə olub mənə dəstək olmağı unutmayın. İnşallah başa düşmüşsünüzdür. Gələn video dərsimizdə səhifə 23 ilə davam edəcəm. Çalışın videoları bir-bir izləyib, mənlə birlikdə yazasınız hələlik.